Sabah sərbəst güləş yarışlarında medallar olan Varvar Hoca idmançıların nəzərində, onların məşqçilərinin nəzərində. Sabah çəki prosesi saat 10-da başlayacaq. 12-də məsələlidirici görüşlərə start verəcək. 17:00-da isə həllidirici görüşlər başlayacaq. Keçirilən yarı final görüşündə Hacı Quran Qəhmet Saidov qalib gəlir və final məsələni qazanır. A xalçasına dəvət olunur, çəkisi 86 kq-a olan güləşçilər yarı final görüşü. Murad Süleymanov, Gəncə, Kənan Əliyev, Qazax. A xalçası 86 kq yarı final. Murad Süleymanov, Gəncə, Kənan Əliyev, Qazax. Sir xalçasında keçirilən yarım final görüşündə Nurməhəmməd Hacıyev qalib gəlir və finala məsələ qazanır. Atlaspor. Sir xalçasında dəvət olunur, çəkisi 97 kq-a olan güləşçilər yarım final görüşü. Roman Bəkirov, Abşerov, Aslanbek Alborov, Atlaspor. Sir xalçası 97 kq, sərbəst güləş yarım final görüşü. Roman Bekirov, Aslanbek Alborov.